Zəliklərin təbiətdən toplanmasına icazə verilməyəcək. Bunu Zoologiya İnstitutunun direktoru Elman Yusifov deyib. O bildirib ki, hazırda Respublika ərazisindən zəlilər toplanaraq xaricə satılır. Əgər zəlilərin vəhşi təbiətdən ovlanması davam edərsə, bir müddət sonra ölkədə tibbi müalicə üçün zəli tapılmayacaq. Son dövrlərdə bununla əlaqədar olaraq bir sanki zəli bumu yaşanır. Ölkə ərazisindən zəlilər kütləvi surətdə daşınır, həm apteklərə, həm də ölkədən xaricə. Bu proses belə getsə, bunun qarşısı alınmasa, yaxın 5 ildə ərazimizdə bir zəli də belə tapmaq mümkün olmayacaq. Elə bu səbəbə görə artıq Zoologiya İnstitutu vəhşi təbiətdən zəli ovlamaq istəyən iş adamlarının müraciətinə müsbət cavab verməyəcək. Bunu etmək istəyən şəxslər mütləq zəliləri süni sürətdə çoxaldaraq satmalıdır. Elman Yusifov deyir ki, vəhşi təbiətdən toplanan zəlilərin bir neçə növü var. Onlardan elələri də var ki, insanı müalicə etmək əvəzinə əlavə xərcə də sala bilər. O zəlilər tam əminliklə mən sizə deyə bilərəm ki, onlar yetişdirmirlər. Onlar sadəcə göl və kanallardan onu götürüb, müəyyən bir qısa bir müddətdə özlərinin süni göllərində, gölməçələrində saxlayıb, ondan sonra satışını həyata keçirirlər. Bu çox təhlükəli bir tendensiyadır. Siz görürsünüz və bilirsiniz ki, zəli özü qanla qidalanır. Yəni, o hansı qanı götürübdürsə, o canlının orqanizmində olan bütün parazitar xəstəlikləri daşıyır başqa bir orqanizmə. Onlar insanları elə bir təhlükəli xəstəliyə yoluxdura bilərlər ki, müalicədən çox onlar əlavə bir xəstəlik qazana bilərlər. Bütün bu halları nəzərə alan Zoologiya İnstitutunun Mingəçevirdəki təcrübə dayaq məntəqəsində zəlilərin çoxaldılması üçün işlərə başlanılıb. İnstitut direktoru onu da əlavə etdi ki, yaxın gələcəkdə Respublika ərazisində tam olaraq ixtisaslaşmış zəli ilə müalicə mərkəzləri yaradılacaq.